da salon. Bu gösteren beraber bir 3000 aboneye 3000 abone olduğu da dinleyici tek kişi ve sadece kişinin ilan edeceğim. Şimdi bizim tek kişilerimizi bu videoda öğrenebilirsiniz. Teknişe katılmaktan ötürü ne edeceğiniz? Tabii ki de indi bir şekilde ekranınıza çıxdı, kabağınızda çıxdı. Gördüğünüz kimi, əvvəlcə YouTube kanalına girdik. PB Azeri, PB Azeri abone ol butonuna vurmaq şartdır. Abone olan vurmaq şartdır. Aşağıdakı linkdən PB Dünyası, Fərid Hüseyinli, Fərid Hüseyinli kanalına və PB Dünyası kanalının ikisində de abone olmaq şartdır. İkinci şartımız, indi bir dəqiqə bu videoya like atmaq şartdır və təklişə, gördünüz çox asandı, görürsünüz. Videomuzu paylaşmaq da şartdır, Facebookda, Twitterda, Instagramda hər yerdə olar. Bir də eləmək şartdır, yorumlar qısmına sizin təklişə qatılmaqdan ötürü, yorumlar qısmına gördüyünüz kimi, yaz, indi dəqiqə ekranınızı gördüyünüz kimi, bu, o bir nöqtə ailesi. Yəni o bir nöqtə yazmayın da, o bir ailesi. Yəni təbii ki, ekranın biri görürsünüz. O bir ailesi yazdıqdan sonra bizim artıq çəkinimizə qatılacaqsınız, çəkinimizə. Bu videonu paylaşın ki, bu video çox izlənsin. Bu videonu çox izlənsin de mənasında deyəndə pis başlamayın. Yəni bu video çox izlənsin ki, yəni 3000-i keçsə, 3000 nəfər də abunə olsa, yəni bizə 3000 abunə olacaq və 3000 abunənin şartlarını deyirəm. 3 ədəd deyirəm, 5 ədəd 5 kaneci, yəni maddi durumumuz budur, özür istəyirəm. 2 ədəd 26 kanecimiz var, 3 ədəddə 10 kanecimiz var. Bunu mənim xanlara da deyəcəm, olsa xanlar 3 mabını yırtır gəldikdən sonra hər şey asan olacaq bizim üçün. Yəni bunlar xanlar da razılaşacağını bilib mən bunları deyirəm sizlərə. Yəni bunlar şartdır. Yorumlar dediyim kimi onu yazsanız təkliflə qatılırsınız. Sağ olun ki varsınız. Və təbii ki də bunu da deyim 300 abunədə də çar çəkilmiş olacaq. Bir dənə çar çəkilmiş olacaq. 2 kristal və yaxud 1 kristal çar çəkilmiş. Nəysə əsas 3000-dir. 3000 olduqdan sonra artıq super sizlər də sizlər də sevinəcək, siz bizlər də sevinəcək. Sağ olun, Samad qalın, digər videoda görüşmək üzrə. Təkliflə qatılmağı dediyim şeylər eləməyə yaddan çıxarmayın ki bəlkə inşallah orada oturan sən qazanarsan. Bu videonu da rez alacağım 3000 abunə olduqdan sonra. Yəni ki, inanmıyor. Sağ olun, Samad qalın, gəlin də görüşmək üzrə.